Artıq uzun müddətdir Yevlax Xaldan yolunun Köhnə Körpü adlanan ərazidən keçən hissəsində tikintişləri yarımçıq dayandırılıb. Bu da yoldan istifadə edən həm sürücülərin, həm də sərnişinlərin əsəblərinin tarıma çəkilməsinə səbəb olub. Doğrusu, bu yoldan mütəmadi istifadə edən sürücülərin səbir və əsəb dözümlülüyünə insan qibdə ilə yanaşır. Cəmi 300-500 metr uzunluğu olan bu yolu bir dəfə getmək kifayətdir ki, hər tərəfli şəkildə ziyana düşəsən. Həm avtomobilin sıradan çıxır, həm vaxt itkisi ilə üzləşirsən, həm də hövsələdən çıxırsan. Bir də bu yolla təcili yardım avtomobili ilə xəstənin və ya ağır yaralının aparıldığını düşünün. Mən bu kəndə çörək aparıram qaroğlana. Mənim maşınımın diski partladıqdır. Hər gün mən diski dəyişməliyəm. Və belə olmur axı. Bunun yarısı belə, yarısı belə. Qadan qalmışam. Artıq bu neçə müddət bu yolla gedib gəlirsiniz? Haradasa 6 aydır. 6 aydır bu yol bu vəziyyətdə. 6 aydır var, yarı yol bu vəziyyətdə. Toz, torpaq, maşının içinə bax, gündə maşın yuyuram mən. Gündə. 2 aydan 3 aydan bir 350 manat xərcləməsə, xərcləmək hər adamın xoşuna gəlməz. Maşın dağılır, özümüz də yoruluruq. Aidiyyəti qurumu üzümü tutub demək istəyirəm ki, sizdən artıq dərəcədə xahiş edirik. Bu heç olmasa bu yolları düzəldin. Və bizim də elə qazandığımız, aldığımız elancaq bu maşından dəmir dümüründədir. Yolun sağ tərəfində yerləşən məzarlıq da avtomobillərin yaratdığı toz torpağın içində itib batır. Bəs görəsən bu hal heç kimi narahat etmirmi? Qəbirlərimiz mənim atam, anam hamısı burada yatır. Qəbirlərimiz tozun içində. Gündə 8-12 dəfə buranı sulamalıdırlar, sulamırlar. Bu vəziyyətdə heç bir nəticəsi də yoxdur. Söküb töküb çıxıb gediblər. İndi harda işləyirlər bilən yoxdur. Kənd cəmatı hamısı tozun içində. Özünüz görürsünüz də. Xahiş edirəm, iri maşın gələndə o tozu çəkin, görün bu cəmat nə gündədir. Məsələyə aydınlıq gətirmək istədik. Cəhdimiz isə baş tutmadı. Yol tikintisinin yarımçıq qaldığı ərazidən bir qədər aralda iş başında olan Azər İnşaat Servis Məhdud Məsuliyyətli Cəmiyyətin əməkdaşlarından münasibət öyrənə bilmədik. Qısası, yoldan istifadə edənlərin nəzərinə, əsəblərinizə və cibinizə hələ bir müddət güc verməli olacaqsınız.